Bir daha salam, artıq biz sizinlə 18-ci dərslikdəyik. Belə ki, bu dərsimizdə məhz biz sizinlə açılış incəlikləri və detaylardan danışacağıq. Onu da xatırladım ki, açılış incəlikləri və detayları tənzimləyən bu HTML kodu məhz yalnız browser olan Google Chrome'da işləyir. Bəli, gördüyünüz Google Chrome'u yalnız dəstəkləri kodu. Başqa browserlərdən bilinən tamamen Internet Explorer'dır, Mozilla Firefox'dur, Opera'dır və hətta Safari'dir. Onlar bu kodu dəstəkləmirlər. Yalnız Google Chrome dəstəkləyir. Ümumiyyətlə, bu kod deyil, məhz bu nümunə, bu koda deyil, bu cür dəstəkləmə işləri. Əksər browserlər var ki, əksər kodları dəstəkləyir. Məhz bu əksər dəstəkləmə sıralarında məhz bu de açılış incəlikləri və detaylar da buna xas və nümunə kimi göstərilə bilər. Həmişə olduğu kimi yenidən web sayt qovluğumuzu açırıq və burada birinci səhifə adlı HTML sənədimiz üzərində yenidən edit deyil. Məhz ilk öncədən açılış siyahısına Open with deyəcəyik və buradan Google Chrome, gördüyünüz kimi məndə 3 browser var kompüterimdə hazırda. İşlətdiklərindən Firefox öndə, ikinci Google Chrome və nəhayət standart olan Internet Explorer var. Lakin mən bunlarda Google Chrome-da açmalıyam. Buna görə də Choose Program deyirəm. Programı seç deyirəm. Və açılan gördüyünüz kimi bu menüdə məhz Google Chrome seçirəm siyahıdan. Və burada olan qutucuğun üzərində qeyd etmə işarəsini qeyd edirəm və Always use the selected program to open this kind of file. Her zaman seçtiğiniz bu program açılsın bu gösterilen fail ile. Ve OK deyirəm. Gördüğünüz gibi sayfam açıldı. Ve artık Chrome formasına dönüştü. Mozilla formasından çıktı. Ve artık kodlamanızı işlemek lazımdır. Her defa olduğu gibi yeniden sağlayma deyirəm. HTML tipli sənəd, dokumentin sənədim üzerinde. Və edit deyə redaktor seçirəm. Və artıq biz öncəki dərslikdə olan faylımızı, sözümüzü, kodlamamızı yeni bir kodlama tətbiq edəcəyik. Belə ki, bu kodlamanın adı detailist-dir. Və həmçinin incəliklər deməkdir mənası və incəlikləri də həmçinin bağlayırıq. Və incəliklərin içərisində summary, summary-ni də bağlayırıq, summary-ni. Summary isə xülasə deməkdir. Yəni, bura istədiyimiz başlıq sözü kimi də yaza bilərik, mətnin və ya hər hansısa bir şeyin haqqında olan, hekayə haqqında olan bir şeyin. Məsələn, olsun xülasəmizin içərisində Bakı və artıq detaylarımızın içərisində başlığı təyin edəndən sonra bir paraqraf yerləşdirir, məsələn. Bakı Azərbaycanın paytaxtıdır. Bakı çox böyük şəhərdir. Həmçinin çox gözəldir deyə yazı nümunəsi qeyd edək və bunu artıq əvvəldə save etmişik deyə, yaddaşa vermişik deyə yenidən file məhz save deyirik, save as demirik və qısa yoldaşları gördüyünüz kimi Ctrl S-dir. Qayıdaq səhifəmizə və artıq səhifəmizi bir dəfə klik edib açmışıq öncədən sanki. Və artıq səhifəmizi yeniləyək. Gördüyünüz kimi burada, kənarda Bakı deyə başlıq məzmunlu məhz summary
kodlarımız arasında yazılan sözlüyü görürük. Summary isə bir xülasa adını daşıyan bir sözlükdür. Yəni xülasa başlıq təyin edirik yazımıza, mətnimizə, hekayəmizə. Və paraqraf içərisində də Bakı Azərbaycanın paytaxtıdır. Bakı çox böyük şəhərdir və həmçinin çox gözəldir deyə yazısında qeyd etmişəm və yenidən detaylarımı, incəliklərimi yenidən bağlamışam. Və bu özəlliyi yalnız Chrome'da bir daha xatırladıram ki, yerinə yetirilir. Yəni Chrome browser tərəfindən bu kodlar dəstəklənir və əks olunur. Əgər biz Bakı qabağında, önündə olan ikonkaya tıklasa və artıq aşağıda cümləmizin, paraqraf cümləmizin yer aldığını görə biləcəyik. Bəli, bu da HTML üçün yeni olaraqdan, HTML5-in yeni funksiyaları olaraqdan sırasında çox gözəl bir nümunə işləmidir. Bugünkü dərsimizdə bu qədər. Bir sonraki dərsdə görüşmək ümidi ilə. Sağ olun.